Salam mənim dostlarım, hello my friends. Bugünkü dərsimiz artıq 8-ci dərsdir. 7 dərsi biz geridə bıraxdıq. Demək olar ki, 7-ci dərsin davamıdır. Biz present simple-ın, yəni indiki sadə zamanın sual formasını artıq biz öyrənəcəyik. Öyrəndik. Yəni biz keçən 7-ci dərsdə öyrəndik ki, you-da, we-da, bir də they-da do yəni istifadə olunur. He-də, she-də, it-də artıq biz does istifadə edəcəyik. Yəni şəxsin qabağına keçir does. Yəni sual veririk. Məsəl üçün burada mən yazmışam ki, does it help you a lot? Sizə bu çox kömək edir. Artıq biz nə edirik? Qabağımızdakı yəni yoldaşdan sual veririk ki, yəni siz bunu çox kömək edir. Yəni sizə bu çox kömək edir bu qaydada. Burada artıq yeni bir sual veririk ki, does he speak English? O ingiliscə dilində danışır, o ingilis dilində danışır. Artıq biz ondan nə edirik? Sual soruşuruq, yəni o ingilis dilində danışır bu qaydada. Does it look beautiful? Bu gözəl görünür. Biz artıq sual veririk ki, does it look beautiful? Bu gözəl görünür bu qaydada. Does it happen from time to time? Yəni bu zaman zaman baş verir bilərmi? Yəni artıq biz yəni özümüzdəki yoldaşdan yəni sual verəcək ki, yəni bu zaman zaman baş verə bilərmi? Bu qayda does it happen from time to time? Bu qayda da. Burada yazmışam ki, does she believe in Allah? Yəni biz Allah, yəni burada biz, yəni müsəlmanlar Allah deyir, yəni xristianlar artıq burada God deyirlər. Məsələn, does she believe in God? Yəni o, yəni Allah'a inanır mı? Sual verirəm. O Allah'a inanır. Yəni artıq biz burada sual veririk. Does she remember it? O bunu xatırlayır. Artıq biz sual veririk ki, yəni o bunu xatırlayır bu qaydada. Görürsünüzmü burada nə gözəl bizim yəni nümunələrimiz var. Does she support his idea? Yəni o məsəl üçün ideyaya dəstək verirmi? Artıq biz sual veririk ki, yəni o ideyaya dəstək verirmi bu qaydada. Does she often forget it? O tez-tez bunu unudur. Yəni, forget unutmaqdır. Biz, yəni, keçmişik bunu. Məsəl üçün, sual verir ki, o tez-tez bunu unudur bu qaydada. Does he agree with you? O səninlə razıdır mı? Artıq biz sual verir ki, o səninlə razıdır mı bu qaydada. Does she do business? O bizneslə məşğuldur. Do business, yəni bizneslə məşğul olmaq deməkdir. Məsəl üçün, biz deyirik ki, does he do business? O bizneslə məşğuldur. Yəni, bu qaydada. Does she often stay at home? Stay at home, bağışlayın. Does she often stay at home? O tez-tez evdə qalır. Stay, yəni qalmaq deməkdir. Yəni, evdə qalmaq deməkdir. Məsəl üçün, orada yazmışam ki, stay at home, yəni evdə qalmaq. Does she often stay at home? O tez-tez evdə qalır. Artıq biz sual veririk ki, yəni o tez-tez evdə qalır bu qaydada. Does she feel good? O yaxşı hiss edir. Feel yəni hiss etməkdir. Yəni good da ki özünüz bilirsiniz ki yaxşı. Does she feel good? Yəni o yaxşı hiss edir. Yəni sual veririk. Does she feel bad? O pis hiss edir. Artıq bad nədir? Pisdir. Good yaxşıdır. Bu qaydada. Does it work? Bu işləyir. Yəni biz soruşuruq ki, yəni bu işləyir. Yəni onda biz başlayırıq ki, deyir ki, does it work? Yəni bu işləyir bu qaydada. Does she need your advice? Ona sənin məsləhətin lazımdır. Advice məsləhətdir. Yəni, burada görürsün ki, bir sual verir ki, ona sənin məsləhətin lazımdır mı bu qaydada? Does she call him? Ona zəng... Yəni, bax, bu görürsünmü burada nə gözəl yəni, nümunələrimiz var. Does she call him? Ona zəng edir. O ona zəng edir bu qaydada. Artıq biz ona sual verir ki, yəni, o ona zəng edir bu qaydada. Does he often visit him? O onu tez-tez ziyarət edir. Yəni biz ona sual soruşuq ki, yəni o onu tez-tez ziyarət edir bu qayda. Does it help you? Bu sənə kömək edir. Biz sual soruşuq ki, bu sənə yəni kömək edir bu qayda da. Does she go to bed early? O yatmağa erkən gedir. Early tezdir özünüz bildiyiniz kimi. Yəni artıq biz sual yəni ondan soruşuruq ki, sual vermədə yəni indiki sadə zamanın, yəni sual formasında o yatmağa erkən gedir. So question-dir. Özünüz bildiniz ki, yəni özünüzü çaşdırmayın. I have a question. Məsələn, mənim sualım var. Yəni bu qaydada.
Burada yani biz de yazmış ki, does he smoke? O sigaret çekir. Artık biz neyini sual veririk ki, o sigaret çekir mi? Yani çekir bu kaydada. Does he sing songs? O mahnı oxuyur. Yani biz ondan soruşuruz ki, yani o mahnı oxuyur. Bu kaydada. Does she look beautiful? O güzel görünür. Yani sual veririk ki, o güzel görünür bu kaydada. Does she draw well? O güzel resim çekir. Draw, yani rəsm çəkməkdir bu qaydada, well. Yəni, well, biz keçmişik, keçən dərslərimizdəki yaxşı deməkdir. Məsəl üçün, burada yazmışım ki, does she dance professionally? O mükəmməl rəqs edir. Yəni, sual veririk ki, yəni, o mükəmməl rəqs edir. Məsəl üçün, does he dance professionally? Bu qaydada. Yəni, sizə yəni, xatırladıram ki, yəni, indiki sadə zamanın sual formasıdır. Yəni, sual verdikdə, yəni present simple, yəni şəxsin qabağına keçir. Məsəl üçün, do ancaq you, we, they-də istifadə olunur. Does, he, she, it-də. Yəni, 7-ci dərs, 8-ci dərsi mükəmməl öyrənin ki, artıq...